Mingəçevirdə karantin qaydalarını pozan bərbərxana aşkarlanıb. Polis əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində 28 yaşlı Gəray Əliyevin şəhər ərazisində xüsusi karantin rejiminin qaydalarına zidd olaraq fəaliyyət göstərdiyi müəyyənləşib. Həmin şəxs Mingəçevir şəhər polis şöbəsinə gətirilib və barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilib. Bərbərlərə də deyirəm ki, yəni açıb işlətməsinlər, yəni qeyri-icazəsiz iş olmaz heç vaxt. Deyirlər, yəni bir məsuliyyətsizlik də bu iş. Etdiyim əməldən də peşmanım.